İki ildir gəstələmişəm Kərbəlayı ziyarətini. Heç tövr ilə 30-35 manat tədarük eləyib at ala bilmir. Ay Məmməd Həsən əmi, indi ki ata gücün çatmır, ulaq al. Ulaq atdan ucuzdur. Həm də ki, bax, birisi ziyarətə atla gedə, o birisi ulaqla. Əlbəttə, ulaqla gedənin ziyarəti Allah Taala tərəfindən daha tez qəbula yetər. Elədir. Bəli, bəli. Tamamən düz buyurursan Kərbəlayı. Amma hamıya məlumdur ki, piyadə ziyarətə getməliyin feyzi... Hər başdakı var əlaməti sevdayı Kərbəlayı. Fikir eləmə, ay Məmməd Həsən əmi. Bu dəfə getmədin, gələn dəfə inşallah gedərsən. İnşallah. Amma sən mənim sözümə qulaq as. Bax, sökül. Tökül, dağıl, hər nəyin var, sat, özlə bir ulaq al.